Hər birinizə salam dostlar, mən Rəşad, kanalıma xoş gəlmişsiniz. Bugün uzun bir müddətdən sonra yenidən yeni bir video ilə qarşınızdayam. Bugün kommentdə mənə daha çox verilən bir sualı açıqlığı gətirəcəm, yəni onun videosunu çəkəcəm. Sual nə idi? Kommentdə yazırdınız ki, GTA San Andreas mobildə Cleo mod necə qurulur? İndi isə Cleo modun necə qurulduğunu sizə göstərəcəm. İlk öncə Google-a giriş edirik. Buraya yapıştıracağım linki size açıklama bölümünde vereceğim. Oradan girip daha rahatlıkla yükleyebilirsiniz. Yani Google'a girmenize ihtiyaç yok. Buradan yapıştır diyerek. Yukarıda işaretlediğim bu ox işaretine toxunursunuz. Gördüyünüz kimi belə bir ekranla qarşılaşırsınız. Buradan istənilən halda indir var, ona toxunursunuz. Burada deyir ki, yenidən yükləmək istəyirsiniz. Yəni, mən burada doblanda toxunaraq yükləyə bilərsiniz bunu toxunaraq. Burası mən yükləməyəcəm, çünki var məndə. Buradan imtina edirəm. Burada işimiz bitdi. Fayda yüklənənə qədər giriş edirik Play Market'ə. Axtarış yerinə Zartiver yazırıq. Yəni digər videolarda olduğu kimi yenə də Zartiverdən istifadə edirik. Bu proqramı işləyirsiniz. Gördüyünüz kimi proqram məndə mövcuddur. Buradan Zartiverə giriş edirik. Buradan Android bölümünə girirsiniz. OBB-yə girirsiniz. Burada gördüyünüz kimi belə bir fayl var. Rockstar Games GTA'sa. Onun üstünə basıb saxlayırıq, yuxarıya doğru çəkirik və buradan yenidən adlandır var. Ona toxunuruq və faylın adının sonuna bir əlavə edirik. Gördüyünüz kimi. Bunun məqsədi odur ki, indi biz oyunun APK-sını telefonda siləcəyik. Onu sildiyimiz vaxt, yəni bu fayl silinməsin. Buradan çıxırıq. GTA sağını silirik buradan. Yani telefona ümumiyyətlə silirik bunu. Gördüyünüz kimi silindi. İndi yenə Zartiverə giriş edirik. Bayaq Google-dan yüklədiyimiz dosya Dovland bölümündə düşəcək. Dovlanda giriş edirik. Belə bir fayl düşəcək telefona. GTA Sa Türkcə Cleo. Ona toxunuruq. Göstər deyirik. Burada gördüyünüz kimi iki fayl var. Yuxarıdakına giriş edirik, APK faylına. Buna toxunursunuz. Və buradan aç deyirsiniz. Və bunu telefona qurursunuz. Quraşdır deyirsiniz. Və faylımız quraşdırıldı. İndi yenidən doğulan bölümünə giriş edirik. Yenidən eyni dosyaya giriş. Göstər deyirik. Bu dəfə ikinci fayla, data bölməsinə giririk. Və gördüyünüz kimi burada Rockstar Games GTA var. Gördüyünüz bu faylı üstünə basıb saxlayırıq. Və buradan kopyala deyirik. Yuxarıdan Dovland yazılan yeri toxunursunuz. Cihaz yaddaşı deyirsiniz. Android-də giriş edirsiniz. Data bölümünə girirsiniz. Və burada işarələdiyim yerə toxunaraq kopyaladığımız faylı buraya yapışdırırıq. Buradan çıxırsınız. Geri gəlirsiniz. Android-ə giriş edirsiniz. OBB-yə girirsiniz. Və bayaq yenidən adlandırıb sonuna adının sonuna bir əlavə elədiyimiz faylın sonundakı o biri silirik yenidən. Və modumuz hazırdır. Oyunumuza keçirir. Və bunu da qeyd etmək istəyirəm ki, dostlar, oyunumuz türk dilində olacaq bunu elədikdən sonra. Yəni, məncə daha rahat olar bir çoxlarımız üçün. Gördüyünüz kimi elə bizi burada türk dili qarşıladı. Yazılıb ki, oyuna dön. Nəsə, işimiz bu deyil. Buradan davam edirik irəli. Biraz gözləyirik burada, yəni
telefondan telefona fərq var da, yəni biraz gecikirəm də burada. Fəqət gördüyünüz kimi oyunu yüklədiyim an istiyor yerdən, yəni elə bir görevin ortasında qalıb da, misiyanın ortasında qalıb elə. Neyse, sözümüz bunda deyil. Maşından düşə aşağı, yəni sizə modu göstərim. Ekranın yuxarısından aşağıya doğru sürüşdürürük. Görün formada. Yuxarıdan aşağıya doğru sürüşdürürük. Və gördüyünüz kimi modumuz hazırdır. Özüm maşı seçmək üçün göstərim. Gəlirsiniz, karşı spawn var. Maşı spawn etmək üçün orada toxunursunuz. Və istədiyiniz maşını seçə bilərsiniz. Seçmək üçün yəni başınıza çıxan maşının üstünə toxunursunuz və maşını seçmiş olursunuz. Və dostlar, gördüyünüz kimi videomuz bura qədər idi. Burada başa çatdı video. Yəni oyun barəsində maraqlı olan nəsə varsa, maraqlı olan bir mod varsa komentdə mənə bildirin və mən də çəkməyə çalışım sizin üçün. Sağ olun, salamat qalın, gələn videolarda görüşmək diləyirəm.